Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Mübariz İbrahimovu təhqir edən psixoloq üzr istədi. Gürcüstan müxalifəti növbədən kənar parlament seçkiləri tələbi ilə fasiləsiz aksiyalara başlayır. Gürcüstan tam parlament idarə üsuluna keçdi. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Psixoloq Nərmin Şahmarzadə öz Facebook profili üzərindən canlı yayım edərək milli qəhrəmanın ailə üzvlərindən üzr istəyib. Psixoloq Nərmin Şahmarzadə öz Facebook profili üzərindən canlı yayım edərək milli qəhrəmanın ailə üzvlərindən üzr istəyib. Milli qəhrəman Mübariz İbrahimovun atasını videoya çəkiblər, ona düzgün məlumat verməyiblər. Mən heç kəsin oğluna qatil deməmişəm. Ümumiyyətlə, statusumda və videoda elə sözlər yoxdur. Mənim çəkdiyim videoda şərəf, ləyaqəti alçaldan sözlər getməyib. Əgər valideynləri bu şəkildə başa düşüblərsə, onlardan üzr istəyirəm, deyə Nərmin Şahmarzadə öz videosunda deyib. Valideynləri bu şəkildə başa düşüblərsə, bu şəkildə şərh ediblərsə, onlardan üzr istəyirəm. Çünki onlar üçün bu çox ağrılı bir şeydir. Biz nə qədər də anlamağa çalışsaq da, onların valideynini anlaya bilmərik. Bu videonu çəkməkdə məqsəd sırf onların valideynlərinə görə idi. Amma və bir şeyi də diqqət elədim ki, hansı ki indiyə qədər gedib Mübariz İbrahimovun evinə, otağını gəzməyənlər, bir statusdan sonra gedib evini, otağını gəzdi. Bilmirəm, bu yaxşıdır, pisdir. Amma hər halda bir status belə içinizdə o milli ruhu qaldırdısa, bu belə yaxşı bir şeydir. Ümid edirəm ki, digər şəhid ailələrinə, digər şəhid valideynlərinə bu şəkildə dəstək olasınız. Gedəsiz yanlarına şayə yaymaq, ona bu şəkildə məlumat çatdırmaq və ona müsahibə almaq məncə heç etik deyil. Və əgər bu xəbər onu incidibsə, pis təsir eləyibsə, şəxsim adına sırf Mübariz İbrahimovun valideynlərindən üzr istəyirəm, amma sırf onlardan. Çünki onlara çatdırılmış məlumat, təhrif olunmuş məlumat idi. Mən qatil ifadəsi işlətməmişəm. Və adamın verdiyi bir müsahibədə işlətdiyi cümlələrə baxdım. Yəni, elə yazılmışdı ki, uşaqlarınızı sevgi və sülh içində böyütmək. Razıyam. Məsələ də budur. İnsanları döyüşə səsləməkdənsə, müharibəyə səsləməkdənsə, sülhə səsləmək lazımdır. Sevgi ilə böyütmək lazımdır ki, onlar heç kəsi incitməsinlər. Heç kəsi incitməyə bəraət qazandırmasınlar. Yenə də deyirəm, bu Mübariz İbrahimovla bağlı yazdığım statusda, çəkdiyim videoda şərəf ləyaqəti alçaltma yoxdur. Gürcüstan tam parlament idarə üsuluna keçdi. Gürcüstanın yeni prezidenti Salome Zurabişvili dekabrın 16-da səlahiyyətlərinin icrasına başlayıb və bununla ölkə tam parlament idarə üsuluna keçib. Beləliklə, prezident dövlət başçısı olaraq qalır. İcra hakimiyyəti bütünlükdə baş nazirin əlində cəmləşir. Gürcüstanın yeni prezidenti Salome Zurabişvili dekabrın 16-da səlahiyyətlərinin icrasına başlayıb və bununla ölkə tam parlament idarə üsuluna keçib. Prezident dövlət başçısı olaraq qalır. İcra hakimiyyəti bütünlükdə baş nazirin əlində cəmləşir. Yeni ana qanuna əsasən prezidenti parlamentin deputatları və yerli hakimiyyət təmsilçilərindən ibarət kollegiya seçəcək. Dövlət başçısının veto hüququ, dövlət təltifləri həyata keçirmək, hərbi və diplomatik rütbələr vermək, referendum təyin etmək hüququ var. Baş nazir parlamentdə seçilir və onun qarşısında cavabdehdir. O nazirləri parlamentin razılığı olmadan təyin edə və vəzifədən çıxara bilər. Ancaq parlamentin hökuməti və ya hansısa naziri istefaya göndərmək hüququ var. 2024-cü ildən 150 yerlik parlament tam proporsional üsulla seçiləcək. Deputatlığa namizədlik yaşı 21-dən 25-ə qaldırılır. Ana qanunu dəyişmək üçün deputatların 3-də 2-sinin səsi yetərlidir. Hakim Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının dəstəklədiyi 1952-ci il təvəllüdlü Salome Zurabişvili noyabrın 28-də prezident seçkisinin ikinci turunda 59,5%-lə dövlət başçısı seçilib. Gürcüstanda baş nazir postunu 1982-ci il təvəllüdlü Mamuka Baxtadze tutur. Gürcüstan müxalifəti növbədən kənar parlament seçkiləri tələbi ilə fasiləsiz aksiyaları başlayır. Bu barədə müxalifət liderlərindən biri prezidentliyə keçmiş namizəd Qriqor Vaşadze mətbuat konfransında bildirib.
Gürcüstanın güc birlikdədir müxalif birliyi dekabrın 18-dən etibarən fasiləsiz etiraz aksiyalarına başlayacaq. Bu barədə müxalifət liderlərindən biri prezidentliyə keçmiş namizəd Qriqol Vaşadze mətbuat konfransında bildirib. O, aksiyaların dinç və qanun çərçivəsində olacağını deyib. Stat Birləşmiş müxalifət qəti olaraq mümkün qədər qısa vaxt ərzində növbədən kənar parlament seçkilərinin keçirilməsi, seçki qanunvericiliyinin dəyişdirilməsi və seçkilərin proporsional sistem əsasına keçirilməsini tələb edir. Biz həmçinin prezident seçkilərində saxtakarlığa yol verən şəxslərin və ötən gün dinç sakinlərə hücum edənlərin cəzalandırılmasını tələb edirik. Vaşadze növbədən kənar parlament seçkiləri təyin olunana dək aksiyalara bir gün belə ara verməyəcəyini söyləyib. Mixail Saakaşvilinin Birləşmiş Milli Hərəkət Partiyasının tərəfdarları da kütləvi aksiyalar təşkil edəcəklərini bildiriblər. Hələ ki, tərəfdarlar parlament binası qarşısında iki çadır qurmaqla kifayətləniblər. Mixail Saakaşvilinin Birləşmiş Milli Hərəkət Partiyasının tərəfdarları kütləvi aksiyalar təşkil edəcəklərini bildirsələr də, hələ ki parlament binası qarşısında iki çadır qurmaqla kifayətləniblər. Aksiyanın təşkilatçıları inandırırlar ki, etirazlarının davam etməsi üçün parlament binasının qarşısında daha çox çadır qurmaq imkanlarına malikdirlər. Saakaşvili öz növbəsində tərəfdarlarını parlament önündə toplaşmağa çağırır. Gürcüstanın Daxili İşlər Naziri Georgi Qıxariya ictimai əşlayışı pozan hər kəsin qanun qarşısında cavab verəcəklərini bildirir. Onun sözlərinə görə etiraz aksiyası zamanı bir neçə polis işçisi xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun işi artıq məhkəməyə göndərilib. Jurnalistin 5 ay əvvəl müsadirə edilən mobil telefonları, şirkət sənədləri və kompüterlərin boş çantası özünə qaytarılıb. Kompüter isə maddi sübut kimi tanındığından geri qaytarılmayıb. Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun işi artıq məhkəməyə göndərilib. Jurnalistin 5 ay əvvəl müsadirə edilən mobil telefonları, şirkət sənədləri və kompüterin boş çantasını qaytarıblar. Kompüter isə maddi sübut kimi tanındığından geri qaytarılmayıb. Məlumatı Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədov Facebook səhifəsində paylaşıb. İttiham aktı təsdiqləndi. İşim ağır cinayətlər məhkəməsinə göndərildi. Mənə qarşı maraqlı şahidlər ifadə verib. Anar Məmmədov həbsinin qaçılmaz olduğunu iddia edir. Baş prokurorluq Gəncə şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı 2018-ci il iyulun 3-də törədilmiş sui-qəsdlə əlaqədar bəzi informasiya resursları haqqında hüquqi tədbirlərin görüldüyünü bildirmişdi. Cinayət məcəlləsinin 214-2, 281.1 və 313-cü maddələri ilə cinayət işi başlandığı vurğulanırdı. Mingəçevir Şəhər İcra Hakimiyyətinə yeni başçı təyin edildi. Prezident İlham Əliyev, İlham İsmayılovun Mingəçevir Şəhər İcra Hakimiyyətinin başçısı təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, İlham Mehdixanoğlu İsmayılov Mingəçevir Şəhər İcra Hakimiyyətinin başçısı təyin edilsin. Dekabrın 17-sində Xəzər dənizində 4.7 magnitudada zəlzələ baş verib. Dekabrın 17-sində Xəzər dənizində 4.7 magnituda zəlzələ baş verib. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib ki, yeraltı təkanlar yerli vaxtla saat 14.03-də qeydə alınıb. Ocağı 44 km dərinlikdə yerləşən zəlzələ yaxın yaşayış ərazilərində 3 bala qədər hiss olunub. Tələfat barədə məlumat yoxdur. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Moskva və Yerevan arasında xarici hərbi qulluqçuların olmamasını təmin edən saziş imzalanacaq. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Moskva və Yerevan arasında xarici hərbi qulluqçuların olmamasını təmin edən saziş imzalanacaq. Onun sözlərinə görə, hazırda Ermənistanda xarici hərbi birliyin mövcudluğundan təhlükə və risklərin olmamasını təmin edəcək sənədin hazırlanması başa çatıb. Beləliklə, Rusiya Xarici İşlər Naziri Yerevanın nəzarəti altında olan ərazidə Amerika biolaboratoriyalarının yerləşdirilməsi məsələsini münasibət bildirib. Siyavuş Novruzov Azərbaycan polisini dünyanın ən sivil və humanist davranan polislərindən biri olduğunu deyib. O deyib ki, Qərb və Avropa dövlətlərinin polisləri gəlib Azərbaycan polisindən nümunə götürməlidirlər. Bizim polislər aksiyalar zamanı etirazçılara qarşı çox səbirli və təmkinli davranırlar. Hesab edirəm ki,
Qərb və Avropa dövlətlərinin polisləri gəlib Azərbaycan polisindən nümunə götürməlidir. Bu fikirləri açıqlamasında Yeni Azərbaycan Partiyası icra katibinin müavini, Milli Məclisin deputatı Siyavuş Novruzov Parisdə təşkil olunan kütləvi etiraz aksiyalarına münasibət bildirərkən deyib. Siyavuş Novruzov deyib ki, Azərbaycan polisi dünyanın ən sivil və humanist davranan polislərindən biridir. Stat. Əgər dünyada baş verən hadisələrə baxsaq görərik ki, ABŞ-dan tutmuş bütün Avropa ölkələrində qanunsuz keçirilən aksiyalara qarşı çox ciddi tədbirlər görülür. Dünya mediasından da izləyib görürük ki, həmin xarici ölkələrdə ictimai sabitliyin bərqərar edilməsi üçün atlar və itlər göz yaşardıcı qaz və rezin güllələrdən istifadə olunur. Əfsuslar olsun ki, bunun çox yüngül forması Azərbaycanda tətbiq ediləndə kimlərsə bizə demokrasiya dərsi keçməyə çalışır. Halbuki, Azərbaycanda qanunsuz aksiya zamanı saxlanılanlar sivil qaydada avtobuslara əyləşdirilərək polis bölmələrinə aparılır, orada isə onların izahatları alındıqdan sonra sərbəst buraxılırlar. Yalandan da car çəkirlər ki, ay Azərbaycanda insan haqları pozulur. İnsanlara sərbəst toplaşmaq üçün şərait yaratmırlar və s. Əksinə, bugün həmin qərblə müqayisədə Azərbaycanda tam şərait yaradılır. Başqa qüvvələrin təxribat törətməməsi üçün aksiya keçirmək istəyənlərin təhlükəsizliyi polis tərəfindən qorunur. Bunun da çox sayda yolu var. Öncədən xəbərdarlıq etməklə, Azərbaycanda istənilən vaxt bu cür tədbirlər keçirmək mümkündür. Siyavuş Novruzov belə deyib. Hörmətli Siyavuş müəllim, deyəsən, heç aksiyaya icazə istənilsə belə razılıq verilməməsindən xəbərsizdir. Əgər aksiyalar zamanı, xüsusən də dinc aksiyalar zamanı Azərbaycan polisinin davranışı sivil və humanistdirsə, onda bu görüntülərdəki şiddət göstərənlər yəqin Azərbaycan yox, Avropa polisidir. Bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.